Her vaxtınız xeyir olsun. Bugün aprel ayının 8-i 2024-cü il Osman Qızı kanalının canlı yayımını izləyirsiniz. Bugünkü verilişimizdə Rusiya qərbin bölgədəki siyasətini yaxud ssenarisini pozmağa mı çalışır? Amerikalı politolog Paul Goebbels-dan eşidəcəyik. Gürcistan Rusiya qanunu kimi tanınan qeytələr dar qanunu qəbul edəcəkmi? Və qəbul edərsə bu Gürcistan üçün nə demək olacaq? Türkiyədə partiya rəhbəri Meral Akşener özünün yaratmış olduğu partiyanın daha sədri olmayacaq. Bəs bu dəyişikliklər nədən irəli gəlir? Və eyni zamanda Azərbaycanda siyasi məhbuslarla bağlı durumu da müzakirə edəcək. Tofiq Yaqublunun həbs müddəti uzadıldı. Verilişimizdə Bakıdan hüquq müdafiəçisi Rüfət Səfərov, Türkiyədən jurnalist Mayis Əlizadə, Ukrayna paytaxtı Kiyevdən hərbi ekspert Elxan bəy Nuriyev olacaq. Sizdən əvvəlcədən xahiş, bəyənin və paylaşın. Beləliklə, Brüssel görüşü və onun əhəmiyyəti müzakirə olunmaqda davam edir. Mən bugün Amerikalı politolog və ABŞ Dövlət Katibinin sabiq müşaviri Paul Goebbels-la bu haqda söhbət etmişəm və ondan soruşmuşam ki, sizcə bu görüşün əhəmiyyəti nədir? Bu sadəcə olaraq bir görüş idi mi? Yoxsa ki, hesab edirsiniz ki, o həqiqətən də radikal dəyişikliklər nəzərdə tutur? Mən hesab edirəm ki, başa düşməliyik ki, burada iki məsələ həll olunur. Birincisi, əvvəla görüşün özündə nə baş verib, ikincisi isə o necə qəbul olunmaqdadır Bakıda və Moskvada. Görüşdə baş verən nədir? Mən belə başa düşürəm ki, bu indi davam etməkdə olan bir hekayədir. Yəni, biz Ermənistanın qərblə, Avropa Birliyi ilə və ABŞ-la münasibətlərinin artan xəttlə inkişaf etməsini görməkdəyik. Ələxüsusda Avropa Birliyi ilə. Və Amerika Birləşmiş Ştatları da bunu salamlayır və təkcə ona görə yox ki, Amerikada böyük bir erməni diaspora vardır, həm də ona görə ki, bu Ermənistanın həmişə hesab edib ki, onun Rusiyadan başqa gedəsi bir yeri yoxdur. İndi isə onun üçün bir alternativ yaranır və onlar qərbə boylanırlar. Və bu fərqli bir istiqamətdir və bu Ermənistana daha çox fəaliyyət üçün meydança yaratmış olur. Ona görə də biz burada bir tərəfdən trendin davam etməsini görürük. Bu trend artıq neçə ildir ki, davam edir. Moskvadakı reaksiya isə, yaxud Bakıdakı reaksiya isə bunu daha da gücləndirir, bunu daha da böyüdür və olmadığı kimi böyük bir əhəmiyyət verməkdədir ki, bu sanki bir dəyişim nöqtəsidir. Bakıda hesab edirlər ki, Azərbaycan rəhbərliyi deyir ki, aydın surətdə deyiblər ki, bu Ermənistanın qərblə olan yaxınlaşması Ermənistanı daha da müstəqil edəcək və eləcə də və daha da çox münaqişəyə gətirib çıxara bilər Azərbaycanla, əksinə yox. Və bu mövqe eynən Rusiya tərəfindən də təkrarlanmaqdadır. Mən hesab etmirəm ki, Brüsseldə baş verənlər bu həftə radikal bir dəyişiklik deməkdir. Çünki bu deyilənləri kənara qoysaq ki, liderlər nə deyirlər, Ermənistan, Avropa Birliyi və Amerika Birləşmiş Ştatlarının dövlət katibinin deməsini qoysaq bir kənara. Mən hesab edirəm ki, və əsas tərəflər Bakı və Moskva bunu bu cür interpretasiya edirlər və bu cür görməyə çalışırlar. Faktorları kənara qoyurlar. Bu, ondan ötürüdür ki, daha da çətinləşdirsinlər Ermənistan, Azərbaycanın birgə sülh müqaviləsini imzalamasını. Bu, amma ola bilsin ki, burada ABŞ da bunun fərqindədir. ABŞ əksinə bu müqavilənin imzalamasını asanlaşdırmağa çalışır və ona görə də hər şey asılı olacaq, bu reaksiyalar davam edəcəkmi Bakı və Moskva tərəfindən, yoxsa ki, bu sadəcə olub Brüssel görüşünə olan bir reaksiya idi. Do you agree? Siz razısınızmı ki, Azərbaycanın dedikləri ki və Rusiyanın dedikləri ki, bu artıq Ermənistanda Avropa Birliyinin müşahidə missiyası faktiki olaraq
NATO'nun that NATO qüvvəsinə is coming çevrilməkdədir. Faktiki olaraq in a NATO way. gəlir Ermənistana. Let's be very clear. Gəlin There çox is, aydın surətdə bunu for the deyək. Last 35 years, Son 35 il ərzində widespread, belə bir geniş yayılmış rəy var idi ki, ki qərbdə ki ölkələr digər post-sovet respublikaları the EU ki and NATO Avropa Birliği və NATO bir-birindən unison hərəkət related. Edir. Yəni əgər sən birinə yaxınlaşdınsa, sən digərinə də. Məsələn 1990-cı illərdə əgər Avropa Birliği genişlənirsə, demək ki, o NATO-nun da genişlənməsi ilə müşahidə olunacaq. Amma əslində isə Avropa Birliği genişləndi. Bəzi yerlərdə bu həqiqətən NATO-nun üzvlüyü ilə müşahidə olunan bəzi yerlərdə bu olmadı. Digər yerlərsə əksinə NATO-da genişlənmə üzvü oldu, amma Avropa Birliği üzvü ola bilmədi. Mən hesab edirəm ki, Ermənistanın halında isə Ermənistan birinci Avropa Birliyi ilə inteqrasiya etmiş olacaq. Onun far more integrated onun into the European Union situation daha sürətlə gedəcək. Before anyone will Amma really NATO-da isə biz hələ uzun müddət bunu görməyəcək. At the same time, yəni bu eyni vaxtda baş verməyəcək çünki belə bu ənənə ki bu məsələlərə baxır ki NATO və Avropa Birliyi eyni şeydir, onlar eyni cür inkişaf edir. Bunlar ola bilsin ki Ermənistan da bunu hesab edir. Amma onlar Avropa Birliyinə yaxınlaşdıqca onlar görəcəklər ki, onlara daha da çox təhlükəsizlik qarantiyaları lazım olacaq. Mənim düşüncəm isə odur ki, NATO hal-hazırda Ermənistanın inteqrasiyasını düşünmür. Hərçənd ki, bəli, Ermənistan bunu istəyə bilər. Hərçənd bu onların seçimidir. That's why I said earlier Ona görə mən bunu əvvəl dedim ki, Bakının və Moskvanın reaksiyasını biz izləməliyik. Görək, yalnız Brüsselə belə bir sərt reaksiya olacaq, yoxsa ki, onlar Ermənistan daha da uzağa getməyə məcbur edəcəklər. There are people in Europe. Avropada birliyində və ailə adamlar vardı ki, məsələn, Fransa, onlar Ermənistanın daha çox geniş mənada inteqrasiyasını görmək istərdilər başqa ölkələrdən fərqli olaraq. Amma mən düşünmürəm ki, NATO-dakı isə vəziyyət isə Ermənistanı qəbul etməyə hazırdır. If you were reading only Russian Amma əgər siz yalnız Rusiya və Azərbaycan retorikasını oxuyursunuzsa, adamda doğrudan da belə bir təsirat yaranır ki, güya əgər NATO-nun rəhbəri Ermənistan liderinə danışırsa, bu o deməkdir ki, NATO Ermənistanı üz qəbul edəcək. Biz bir çox ölkələri izləməkdəyik ki, talk to NATO. Onlar NATO ilə danışıblar, amma eyni zamanda qəbul olunmayıblar. Bunun əlbəttə ki, ən bariz nümunəsi şübhəsiz ki, Ukraynadır. Ukrayna da çox istərdi ki, üz qəbul olunsun, lakin hələ də buna yaxınlaşa bilmir. Mən burada saxlayım. Bu, məşhur amerikalı politoloq Paul Goebel idi. Daha geniş müsahibəni bugünlər Osmanqızı kanalında izləyə biləcəksiniz. Bizə is, bu günlər Türkiyədə maraqlı hadisələr baş verməkdədir. Beləliklə, Türkiyədə müxalifətin CHP-nin möhtəşəm qələbəsindən sonra, əksər bələdiyyələrdə qələbə qazanmasından sonra digər müxalifət partiyalarında reytingi üzə çıxmış oldu və eyni zamanda bu reytingin aşağı düşməsi yaxud cəmiyyət tərəfindən ciddi qəbul olunur və bir çox dəyişikliklərə təkan verib. İndi bizə Türkiyə İstanbul şəhərindən jurnalist Mahis bəy Əlizadə qoşulur. Mahis bəy, salamlayıram sizi və təşəkkür edirəm yayıma qatıldığınız üçün. Salam Sevinç xanım, mən sizə təşəkkür edirəm fürsət verdiyinizə görə. Mahis bəy, zəhmət olmasa deyərdiniz, yəni bax, bəli, CHP qazandı, başqası qazanmadı. Türkiyədə cəmaat belə halda onun gözləntisi nədən ibarətdir? Sən heç nə olmamış gün business as usual işini davam etdirəcəksən, yoxsa ki, istefa verib getməlisən? Nə baş verir bu günlər Türkiyədə? Yox, heç nə olmamış kimi davrana bilməsə mümkün deyil bu, çünki bu siyasi hərəkətdir. Cəmaat sənin arxanca gəlir, nə üçün gəlir? Müxalifət partiyası, partiya nə üçün yaradılır? Hakimiyyətə gəlmək üçün. Əgər 1-2 seçkidə sən bunu bacara bilmirsənsə və yaxud da səs faizini, reytingini yüksəldə bilmirsənsə, onda başının çarəsinə baxıb istifa verib getməlisən, ondan başqası yoxdur. Bugün Məral Akşener neçə ilindən bəri söhbət gedirdi o barədə, çünki özü o qərar verdi ki, keçən ilin payızında mən artıq ittifaq alında getməyəcəm seçkiyə, öz azad və müstəqil şəkildə İYİ Partiyası seçkiyə gedəcək. Lap yaxşı, o qərarı qəbul edirlər, amma
Bütün ictimai sorularında ve ben de hemşe yazdığım kimi ki, Meral Akşener bu seçkide 3%'den artı ses alabilmedi. Çünkü Meral Akşener yaxşı siyasetçi değil. Meral Akşener 2018-ci ildə qolundan tutup parlamenti aparan Cumhuriyet Halk Partisi'nin sədri Kemal Kılıçdaroğlu idi. Seçki ərəfəsində 15 milletvekili verdi ki, parlamentdə məclis fraksiya yarada bilsin. Həm özü prezidentə namizəd olsun fraksiya adından, həm də partiya qrupu seçkidə iştirak eləməyə ərizə verə bilsin. Ona görə gəlinən nöqtədə əslində seçici və seçki hər şeyi müəyyənləşdirir. Əsas hakim seçici və seçkidir. Meral Akşener'in artıq o yox, mən mütləq bu partiyanın başında qalacağım demək mümkün deyildi. Çünki aşağıdan təzyiq yaranırdı. Aşağıdan təzyiq seçkidən sonra yaranmadı, seçkidən əvvəl yaranmış. Çünki partiya üzvlərinin harasa yarısı istifa vermişdi və İstanbul'da da yarısı məlum idi ki, Əkrəm İmamoğlu'na səs verəcək. Partiya əslində yaradıldığı zaman belə bir tendensiyayla yaradılmışdı. Türkiyədə mərkəz sağın boşluğu var. Yəni bir vaxtlar Süleyman Dəmirəl, Turqut Özal'ın müraciət elədiyi o seçici kütləsinin sonra siyaset fəlsəfəsində boşluğu var. Bəlkə Meral Akşener onu doldura bilər. Meral Akşener əvvəlcə buna bir həmlə eləməyə çalışdı, amma Akşener'in həmləsi, mən 2017-ci ildə bu barədə böyük məqalə yazmışdım. Yəni iri burjuaziya ilə, iri sərmayə ilə Meral Akşener heç vaxt diyalog quracaq səviyyədə bir siyasetçi deyil. Və bunu da bacarmadı Meral Akşener. Bakkal sahibləri, xırda əsnafı seçki vaxtı gəzirdi, qapı-qapı onlarla danışırdı. Ondan başqa, çünki onun elə bir şeyi yoxdur, yəni dərrakəsi, idraki yoxdur ki, onlarla əlaqə qursun. Və digər tərəfdən Sevinç xanım, bu seçkidə Cümhuriyyət Halk Partiyasının qalib gəlməsi qanuni bir şeylərin nəticəsidir. Yəni, burada mübarizə siyasi İslamla, yəni müsəlman qardaşlarla kemalizmin arasında gedən çox rəhimsiz bir mübarizə idi. Yəni müsəlman qardaşların kemalizmə hücumundan söhbət gedir. Türkiyədə ümumiyyətlə mərkəz sağ fəlsəfəsi formalaşmış deyil. Məsələn bir Almaniyadakı kimi, tutaq ki Xristian demokratlar kimi kökləşmiş bir siyasət fəlsəfəsi yoxdur. Müəyyən qruplar, məsələn kökləşmiş burjuaziya var. Məsələn Koç ailəsi, onlar kimə səs verir? Atatürkçü olduqları üçün həmişə Cumhuriyyət Halk Partiyasına verir, Cumhuriyyət Halk Partiyasını dəstəkləyir. Ona görə bu boşluğu Meral Akşener doldura bilmədi. Milliyyətçiliklə ümumiyyətlə o cinaha şey eləyə bilmədi. Milliyyətçi Hərəkət Partiyası orada özünə bir son dərəcə qatı, radikal bir zona yaradıb orada. Ona görə oraya da müraciət etməsi mümkün deyil. Çox yaxşı adamlarla yola çıxmışdı. Yaxşı insanlar vardı. Professorlar, mənim də tanıdığım illərdən bəri insanlar vardı. Amma çox zəif insanlar da vardı. O konyunkturanı yaxalayıb, məsələn, Cumhuriyyət Halk Partiyasının verdiyi o Millət İttifaqından xeyli insan İYİ Partiya sıralarına millətvəkili oldu ki, əslə onlar nə siyasətə layiqdirlər, nə də millətvəkili olmağa layiqdirlər. Onun üçün bunu təkcə Meral Akşener'in partiyası deyil, bu, məsələn, siyasi İslam'a müraciət eləməyə çalışan Ahmet Davutoğlu'nun gələcək partiyasıdır. Ali Babacan'ın DEVA partiyasıdır. Onlar gözlərindəki ərəsinə Cumhuriyyət Halk Partiyası birinə 10, birinə 15 millətvəkili verib. Saadet Partiyası bir 10 da ona verib. Onlar gözləyirlər ki, üçünün 40 millətvəkili var. Bəlkə dəyişiklik eləyər Adalet və Qalqınma Partiyası şəriətə doğru konstitusiyanın maddələrini dəyişiklik eləmək istəsə ona dəstək verərik, ona yaxınlaşarıq. Amma o da mümkün görünmür. Çünki bu gəlinən nöqtədə görünür ki, Adalet və Qalqınma Partiyası dalbadal səhvlər eləyir ki, Mərkəzi Seçki Komissiyasına təsir göstərməyə çalışır, vilayət seçki komissiyalarına təsir göstərib, müəyyən bələdiyyələri öz əlinə keçirməyə çalışır. Amma bu bəzi yerlərdə mümkün olur, 10%, 90% mümkün olmur. Yəni burada tamamən artıq siyasi atmosfer Türkiyədə dəyişir. Yəni o siyasi İslamın 22 ildən bəri hakimiyyət qurduğu mühit artıq yerin gedərək dünyəvi cümhuriyyətin təmsilçilərinə, xüsusilə Cumhuriyyət Halk Partiyasının gənc nəslinin seçildiyi, bələdiyyələrə seçildiyi və siyasət səhnəsinə gəldiyi şəxslərə verir. Adalet və Qalqınma Partiyasının özünün də ümumiyyətlə Türkiyədə siyasət fəlsəfəsi deyilən bir şey yoxdur. Yəni bu ancaq Atatürk'ün siyasət fəlsəfəsi olub, cümhuriyyəti qurub, inqilablar eləyib, radikal işlər görüb. Ondan sonra gələnlər İpə un səriblər, Süleyman Dəmirəl də Bülent Ecevit-də, yeni heç nə əlavə eləyə bilmirlər. Gözlənilən o idi ki, soyuq müharibənin bitməsi, yəni Sovet İttifaqının dağılmasına 1991-ci ildən sonra yeni siyasət fəlsəfələri ortaya çıxar. Bu da olmadı. Təkcə siyasi İslam, yəni 1923-də Türkiyədə Cumhuriyyət belə bir iddia var ki, Atatürk Cumhuriyyəti ilan eləyəndə Qərb ölkələri başda Böyük Britaniya olmağına Misirdə Həsən Bənnanın liderliyində Müsəlman Qardaşlar Təşkilatı qurub ki, və bilirsiniz ki, burada həqiqət də var. Yəni, uzun illərdən bəri, 50 ildən çox ki,
Qərb ölkələrinin Orta Şərqdəki ən sadiq müttəfiqi Misir idi. Bunun da bir səbəbi müsəlman qardaşlar üzərindən Türkiyə təsir göstərməkdir. Yəni bu iki cinah arasında, iki qüvvə arasında dünyəvi Türkiyə Cumhuriyyəti ilə siyasi İslamçı müsəlman qardaşların təmsil, Türkiyədə təmsilçisi arasında gedən mübarizədə dünyəvi qüvvələr qalib gəliblər. Bu, Sevinç Hanım, çox mühüm bir şey deyim sizə. Yəni, ölkə torpaqlarının təxminən 70%-ə yaxının Cumhuriyyət Xalq Partiyasında olan bələdiyyələr idarə edəcəklər və milli gəlirin 85%-i də bu torpaqlarda istehsal olunan mallardan, bu ərazilərdə istehsal olunan mallardan əldə edilir. Maç bəy, mən yenə də Azərbaycan prizmasından baxacağam. Hər halda İYİ Parti Meral Akşener'in öz partiyasıdır. Özü yaratmışdı o partiyanı, düzmü başa düşürəm? Və özü yaratdığı partiyadan istifa verdi, getdi. Yəni, bu Azərbaycandan bunu dəyərləndirdi, ağla sığmaz gəlir. Bu necə baş verdi? Yəni, hər halda, məsələn, Kemal Kılıçlar qalmaq istəyirdi seçkidə uduzmasına baxmayaraq. Yəni, bu bunun belə də kimyası nədən ibarətdir? Mən görürdüm ki, seçki günü deyirlər ki, Meral Akşener bitdi, uduzdu, getməlidir və s. Yəni, bu ictimai gözlənti mi budur? Yəni, əgər partiya hər halda şirkət deyil, əgər qazana bilmirsənsə, dəyişiklik edə bilmirsənsə getməlisən, dəyişikliyə yol açmalısan. İctimai gözlənti də budur, Sevinç xanım, çox düz buyurdunuz. Eyni zamanda bir lider çıxır ortaya, məsələn, bu Əkrəm İmamoğlu idi. 28 mayda axşam ki, Cənab Erdoğan qalibiyyətini elan elədi. Ertəsi gün, hətta bir gün sonra Əkrəm İmamoğlu dedi ki, bizim tərəfdarlarımız dəyişiklik istəyir. Kemal Kılıçdaroğlu müəyyən müddət bunu qulaq ardına vurdu, amma Əkrəm İmamoğlu halal olsun ki, lideri xüsusiyyəti nümayiş elətdirdi və dedi ki, biz dəyişmə eləməsək daha çətin bir bataqlığa doğru gedirik. Və Kemal Kılıçdaroğlu yay aylarında keçən müqavimət göstərdi, ətrafındakılar müqavimət göstərdi, amma Əkrəm İmamoğlu ayağın yerə dirədi ki, yox, mütləq dəyişiklik olmalıdır və Kemal Kılıçdaroğlu nəticədə məcbur qaldı, noyabrın 4-5-inə qurultay keçirmək məcburiyyətinə qaldı və o müddət içərisində Özgür Özel namizədliyini elan elədi. O müddət içərisində Özgür Özel ilə mən iki dəfə görüşdüm İstanbulda. Onda mən gördüm ki, Əkrəm İmamoğlu da Özgür Özel də özlərindən çox əmin şəkildə hərəkət edirlər. Yəni sizin dediyiniz nöqtəyə gəlsək, Sevinç xanım, birincisi ictimai gözləntidir, ikincisi lider olaraq. Biri ortaya çıxır, deyir ki, qardaş, sən otura bilməzsən bu partiyanın başında. Uzun illər Kemal Kılıçdaroğluna deyilmədi bu. Deyilmədiyi üçün də Kemal Kılıçdaroğlu hər dəfə məğlub olandan sonra oturmağa davam elədi. Amma bu dəfə Əkrəm İmamoğlu icazə vermədi, yəni dəyişim dedi və dəyişim deyəndən sonra Özgür Özel ortaya çıxdı və nəticəsində gördünüz. Girdiyi ilk seçkidə Özgür Özel, Əkrəm İmamoğlunun da böyük dəstəyi ilə, digər bələdiyyələrin də böyük dəstəyi ilə partiyasının 1977-ci ildə Bülent Ecevit'in başında durduğu Cumhuriyyət Halk Partiyasının qələbəsindən sonra 142% almışdı orada. Ən yüksək səsə təxminən 38% səs aldı, amma bu bir bələdiyyə inqilabı olduğu üçün, bax bu nöqtə çox mühümdür Sevinç xanım, təxminən ölkə əhalisinin yaşadığı, əhalisinin 70%-nin yaşadığı bölgə və milli gəlirin, adam başına düşən milli gəlirin, ümumi milli gəlirin 85%-nin istehsal edildiyi bölgədir bu. Yerli özünü idarə orqanları burada Cumhuriyyət Xalq Partiyası tərəfindən idarə ediləcək və düzgün idarə edilməsi nəticəsində Cumhuriyyət Xalq Partiyası mərkəzi hökumətin bundan sonra birinci dərəcəli namizədidir. Təşəkkür edirəm sizə. İstanbuldan jurnalist Mayıs Əlizadədir. Minnətdaram Mayıs bəy. Sağ olun, Azərbaycanda siyasi məhbus Tofiq Yaqublunun həbs müddəti yenidən uzadılıb. Bizə Bakıdan müdafiə xəttindən hüquqi müdafiəçisi Rüfət bəy Səfərov qoşulur. Rüfət bəy, təşəkkür edirəm yayıma qatıldığınız üçün. Hər vaxtınız xeyir olsun. Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun. Sizi və auditoriyanı salamlayıram. Rüfət bəy, əvvəlcə mən Tofiq bəy Yaqublunun işindən başlamaq istərdim. Tofiq Yaqubov barəsində müdafiə tərəfi bununla neçəndi dəfədir ki, həbs ilə əlaqədar olmayan qətimkən tədbirin seçilməsi ilə bağlı vəsadətlər verir. Amma təəssüf ki, Sevinç xanım məhkəmə bunu təmin etmir. Sonuncu dəfə apellyasiya şikayəti verildi. Əlbəttə, gözlədiyimiz kimi bu da təmin olunmadı. Çünki Tofiq bəyi həbs edən, saxlayan, onun barəsində qətimkən tədbirini təmin edən, ümumiyyətlə, qurama ittihamı cinayət işini başladan, mən hesab edirəm ki, real mənada
ne hakimlerdi, ne müstəntiqlər, ne prokurorlardı. Real siyasi hakimiyyətdir, hakimiyyətin zirvəsidir. Ona göre de bu siyasi iradiyaya bağlı olduğuna göre Tofiq Yaqublu deməli, son prezident seçkilərindən öncə cəmiyyətdən növbəti dəfə artıq sayı hesab edilmişik, təcrid olundu. Tofiq Yaqublu əlbəttə siyasi ikkənin, qəzəbin və xüsusilə də nifrətin bugün belə deyək ki, nəticəsi olaraq həbs olunubdur və Tofiq Yaqublu gündəlik ayrı-ayrı platformalarda, çıxışlarda adlı, ünvanlı siyasi hakimiyyəti tənqid etməsi növbəti dəfə əlbəttə onların hövsələsini daraltdı və bugün Tofiq bəy 300'a yaxın siyasi məhbusun sırasındadır və belə deyək də zülm altındadır, belə demək mümkünsə. Mən belə başa düşürəm ki, Bəxtiyar Qubad bəy İbadoğlu'nun vəziyyətinə siz bizə nə deyə bilərdiniz? Durumu necədir? Semiz xanım, siz baxın, yəqin izləyirsiniz də, yerli cəmiyyətin hüquq müdafiəçilərinin müraciətləri qalsın bir tərəfə, hakimiyyət uzun illərdir ki, belə deyək də, yerli tənqidçilərin fikrini ignor edir, vətəndaş cəmiyyətinin düşüncəsini rədd edir və s. Beynəlxalq çağırışlar artdıqca da dünyanın akademik çevrələrindən, kollektiv qərbin, dövlət və ictimai institutlarının xitabları artdıqca hakimiyyət buna cavab olaraq vəziyyəti daha da ağırlaşdırır. Heç olmasa bu penitensiar xidmətin deməli müəssisəsi var, müalicə müəssisəsi. Ora etap olunması təmin olunmur. Hərçənd ki biz sizinlə bu barədə danışmışıq. Demək Avropa Məhkəməsinin 39-cu qayda üzrə qərarı ilə Qubad İbadoğlu'nun mülki klinikaya etap olunması barədə deməli qərar var, amma müraciət edir, amma nəticə yoxdur və şəkərli diabet artıq onun daxili orqanlarını sıradan çıxarmaq üzrədir və şübhəsiz biz Qubad bəyin ailə üzvlərini və onun müdafiəçilərini müəyyən məndə təqib edirik və son məlumatlar bundan ibarətdir ki, Qubad bəyin sağlamlığı çox pisdir və Qubad bəylə bərabər bugün həyəcan doğuran iki vicdan məhbusunun həyatı, xüsusilə həm İbadoğlunun, həm də Toplum TV təsisi Ələsgər Məhmədlinin xərçəng deməli xəstəliyinin əziyyət çəkən bu iki şəxs. Siz bilirsiniz ki, Ələsgər bəy sonuncu məhkəmə prosesində müdafiəçilər yenə də ev dustağına buraxılması ilə bağlı müraciət etmişdi. Ələsgər bəy bildirir ki, mən bu ev dustaqlığını azadlığım üçün yox, həyatımın, sağlamlığımın qeydinə qalmaq üçün, yəni təxminən belə demişdi, bunun üçün istəyirəm, amma təmin olunmadı. Bu iki şəxsin, hesab edirəm ki, həm Ələsgər Məhmədlinin, həm də Qubad İbadoğlunun hər gün öldürülməsi, sıradan çıxarılması üçün sanki siyasi hakimiyyət qarşısına bir konsepsiya qoyubdu və azadlığa çıxarlarsa da bu sağlamlıqla, bu diaqnozlarla, bu təsbitlərlə yarımcan və şikayət vəziyyətdə qala bilərlər. Bu mənada vəziyyət həqiqətən də çox narahat edicidir və biz ümumiyyətlə müdafiə xətti olaraq gündəlik siyasi alğa malik olan təqiblərin sayını itirmişik və çatmaqda çətinlik çəkirik. Baxın, bugün məlumat əldə etmişik ki, 3 dindar xanımı oğurlayıblar. Artıq təsəvvür edin ki, daha əvvəl bu ənənə yox idi. Bir, bilmirəm, bu milli gələnəkdən mi deyim, ya adət ənənədən deyə bilmirəm. Repressiv hakimiyyət heç olmasa bu qadınların, xanımların həbsinə belə deyək də, həssaslıqla yanaşırdı. Bizi dinləyənlər deyə bilərlər ki, əlbəttə Allah rəhmət eləsin. Mərhumə Gözəl Bayramlı var idi, onun həbsi və digər jurnalist Xədicə İsmail zaman-zaman olub. Amma bir qayda olaraq bu istiqamətdə qadınlara qarşı müəyyən bir güzəşlər olurdu. Amma baxırıq ki, evlərdən oğruyurlar. Biz oxuyuruq ki, xüsusilə də Arzu Abdullah var, jurnalist dostumuz, dindarların inancılı şəxslərin haqlarını, hüquqlarını daim nəzarətdə saxlayır və o daha çox bölüşür. Üç qadını polis aparıb və onların saxlanması, harada belə tutulması və barələrindəki son deməli hal, aqibətləri bizə bəlli deyil. Sevinç xanım, son iki ildir. Son iki ildir, 2022-ci ilin dekabrından bəri, Bəxtiyar Gülün həbsindən bəri Azərbaycan hakimiyyəti repressiya kursunu davam etdirir və faktiki siz də izləyirsiniz, biz də izləyirik. Elə bir gün yoxdur ki, Azərbaycanda saxlanma təqib olmasın və daha bir fəyal. Şəhərin mərkəzində mərhum dövlət başçısı Heydər Əliyevin heykəlinə deməli bilmirəm diktator yoxsa Stalin sözü yazdığına görə AXCB fəalı Elbəy Kərimli cavan uşaqdır, cavan gəncdir, 25-24 yaşında. Onun qarşısına qoyublar ya silahı, ya da ki narkotik maddəni, hansınısa seç. Və bu mənada seçim azadlığı veriblər. Bu adam da deyir ki, məhkəmədə mənim heç bir təqsirim, cinayətim yoxdur. Yalnız bu aksiyada törətdiyimə, həyata keçirdiyimə görə bugün mühakimə olunuram. 6 il azadlıqdan məhrum etmə cəzası, sonra
Bəxtiyar işi ilə bağlı bir və onun işinə əlaqəli Rail Abbasov prosesi ilə bağlı məlumat vermək istəyirəm. Düzdür, bir neçə gün keçib, amma Osman Qızı TV bunu bilmir. Bəxtiyar son məhkəmə prosesində hakimlərə bildirdi ki, mən irəli sürülən ittihamlar arasında qaçaqmalçılığı qəbul edirəm. Amma bu qaçaqmalçılıqla bağlı epizodlar arasında fərq var. Güya Gürcüstandan pullar, paralar, qrantlar gətirmişəm. Bunlar absurddur. Amma 2020-ci ildə müharibə, vətən savaşı zamanı mən dövlət başçısının köməkçisi Hikmət Azimin köməkliyi ilə gömrükdən tələm-tələsik təxirə salınmadan, elan olunmadan mallar gətirmişəm. Əskərlərə, hərbi deməli sistemə, ayrı-ayrı deməli hərbiçilərə dəstək məqsədi ilə indi o ləvazimatlar ola bilər, isti geyimlər və s. Və buyurun, onu qaçaqmalçılıq kimi siz cinayət işini qaldırın və Hikmət Hacıyev də bu mənada məsuliyyət daşıyır. O zaman sizə mən yəqin ki, əvvəllər danışmışam bu barədə. Bəxtiyarın ekipi, Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti, hakimiyyətlə bərabər hərbiçilərə, deməli, birləşmələrə dəstəklər verirdilər. Və Bəxtiyarın işi ilə bağlı saxlanılan Rail Abbasovun işi Bakı Ağır Cinayətlər Məhkəməsində aparılır. Sevinç xanım, adamın üzünə bir yaşlı bir kişi qoyublar. Bunu həqiqətən də bu utanmırlar, necə buna qeyrət edirlər. Railin üzünə durur ki, bəs 200 min manat sənə pul vermişəm. Nə pulumu qaytarırsan, nə də ki evimi qaytarırsan. Və Rail ötən ilin sentyabrından məhz bu ifadəyə görə həbsdədir və artıq hazırlıq iclası oldu. Bir maraqlı məqamı da deyim ki, zərər çəkmiş şəxs dedi ki, ev dustaqında buraxılsın, mən razıyam. Bununla belə hakim bunu qəbul etmədi. Və Teymur Kərimli, mən darmacalda qısa-qısa məlumatlar verim sizə. Teymur Kərimli, bilirsiniz ki, jurnalistlər arasında səsküylü rezonans doğuran canlı yayımları cəmiyyətə təqdim eləməklə tanınıbdır. Bu Daşkəsəndə, Saatlıda, Gədəbəydə, Söyütlüdə yaşanan o hadisələrlə bağlı Teymur Kərimli hadisə yerinə çatıb isti-isti məlumatlar verən şəxs idi. Banditizm Sevinç xanım bir neçə dəfə Teymuru çağırmışdı. Teymur bu barədə mənə bildirmişdi və xəbərdarlıq etmişdilər ki, əgər sən bu fəaliyyətini dayandırmasan, Azad Söz kanalı ilə əməkdaşlıq edirdi və bu belə deyək də əməkdaşlığı dayandırmasan cinayət işi qaldıracağıq və həqiqətən də hədə-qorxu ilə tələb etmədə ittiham eləyib. Bu gün həbs atıb var. Teymuru əli qandallanmış vəziyyətdə Şüşə qəfəsə tərcid ediblər və oranın Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi sədr Azad Məcidov bildirir ki, bəs Teymur deyə başını şüşəyə vura bilər, başını dağıda bilər, xəsarət yetirə bilər. Yəni absurd bir yanaşma. Mən anlaya bilmirəm. Onda adamın başını qandalayın siz, bütün bədənini qandalayın. Və bu penitensiar xidmətin deməli taborunun deməli taborunun istəyi ilə baş tutdu. Karal o Teymuru etap eləyən deməli penitensiar xidmətinin əməkdaşlarının istəyi ilə baş tutdu. Və mən bir qısa bir araşdırma apardım. Həmin bu Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azad Məcidov, hansı ki bugün Teymuru qandallayıb şüşəyə tərcid edir, şüşə qəfəsi. Adamın özü Eldar Mahmudovun müstəntiq olub 2004-2007-ci illərdə. İstintaq idarəsinin rəis müavini olubdur. Və şübhəsiz ki, indi MTN və Mahmudov onun dəstəsi istintaqçılardan daha çox bir quldur kimi, bir qangister kimi Azərbaycan cəmiyyətində bəllidir. Bu da Eldar Mahmudovun qılıncının dalı qabağı kəsən vaxtlarda istintaq idarəsinin rəis müavini səviyyəsinə qədər qalxıb. Sonradan işdən qovulubmu ya çıxıbmı deyə bilmərəm, hansısa bir əl bu adamı gətirib qoyubdur Bakı Ağır Cinayətlər Məhkəməsinə sədr. Daha doğrusu hakim. İndi bu gün Teymuru mühakimə edən hakimlərdən biridir, sədrdir. Və deməyim ondan ibarətdir ki, Azərbaycanda bu gün elə bir ki, fövqəladə bir rejim elan olunubdur. Hələ bir danışdıqlarım azdır. Başqa xüsusatlar da var. İndi yadıma düşənlər budur. Elə bir ki, fövqəladə rejimdə işləyirik biz. Rüfət bəy, bir məlumat da keçdi. Bəxtiyar Hacıyev məhkəməsinə dedi ki, mənə hökumət deməli ismarış göndərirdi ki, qayıt Bakıya. Mən ümumiyyətlə Praqada qalmaq, orada işləmək, deməli ailə qurmaq niyyətində idim. Amma mənə dedilər ki, gəl. Zəmin olsa konteksti deyərdiniz. Yəni biz əslində fərqindəyik ki, müxtəlif vaxtlarda doğrudan da hətta Bəxtiyar Hacıyeva siyasi partiya yaratmaq belə təklif olmuşdu və Bəxtiyar Hacıyev bunu bütün ictimaiyyətə açıqlamışdı ki, mənə təklif olundu və mən dedim ki, bu cür siyasi partiya olmur və bundan imtina edib. Zəhmət olmasa deyərdiniz bu dedikləri. Sevinç xanım, demək, əlbəttə bu barədə Bəxtiyarla bizim özümüzün də söhbətlərimiz olub. O Praqada olarkən hakimiyyət zirvəsinin köməkçiləri səviyyəsində ona xahiş edilibdi ki, bəs ölkəyə qayıtsın, gənclər siyasəti ilə bağlı öz əməyini əsirgəməsin, xidmətini əsirgəməsin. Bu, əlbəttə, Prezident İlham Əliyevin göstərişi ilə baş tutmuşdu.
Bəxtiyar bir neçə dəfə çıxışlarında, elə deyəsən, səhv eləmirəmsə, elə sizinlə Osman Qıza da neçə dəfə təsdiqləyibdir ki, o gizlətməyib, şəffaf və açıq qaydada dövlət institutlarında işləmək istəyini. Əslində burada bir qəbahat yoxdur, normaldır. Amma sadəcə olaraq dediyimiz kimi, şəffaf, rüşvət, korrupsiyadan kənarda. Məndə olan məlumat budur ki, Bəxtiyara hətta ayrı təkliflər olubdur. Bəxtiyar özünü həmin o korrupsiya yuvasında görməmək üçün zaman-zaman imtinalar da edibdir. Və 2017-ci ildən gəldikdə isə 2020-də artıq da parlament seçkilərində öz namizədini irəli sürmüşdü. Hərçənd ki, hətta seçilmişdi, onu mandatını vermədilər, saxtalaşdırdılar. Amma bəli, mən də təsdiqləyirəm ki, Bəxtiyara həm o 2017-ci ildə Praqadan dönərkən, həm də ondan sonraki mərhələrdə çox ciddi təkliflər olub. Və ümumiyyətlə, Sevinç xanım, bir məsələni deyim ki, hakimiyyətin ayrı-ayrı qolları, yüksək vəzifəli şəxsləri, vətəndaş cəmiyyətinin fəalı kimi Bəxtiyar Hacıyevin bəzən belə deyək də, sırf ictimai məqsədlərdən ötürü, sırf bəzən də tanımadığı şəxslərin, müraciət edən ayrı-ayrı fərdlərin, mən tam səhəmi söyləyirəm, o demək deyil ki, Bəxtiyarın hüquqlarını müdafiə edən və yaxud onunla eyni mərkəzi ofisi bölüşmüşük. Ayrı-ayrı adamların istər biznes, istər məişət, istər iqtisadi problemlərini bir Facebook profili üzərindən post paylaşaraq, dövlət hakimiyyət orqanlarından müraciət edərək həll edən bir şəxs olub və bu çox təəssüf ki, elə Bəxtiyarın özü də peşmandır, gərək qayıtmazdı. Yəni bu yaşananlar, təzirlər, şərləmələr, şəxsi həyata mənəvi terror tətbiq etmə və demək olar ki, aşağı-yuxarı onu müdafiəsiz qoyma, bu qədər imkanların, qabiliyyətin və gerçəkdən də bu tipli insanların təhsilli vətəndaşların xidmətindən, təcrübəsindən yararlanmaq əvəzinə bugün onu təzid ediblər. Onu da deyim sizə, Teymur kimi Bəxtiyarı da yenə də balaca bir şüşə qəfəsə deməli təcrid ediblər. Sevinç xanım, Bakı Ağır Cinayətlər Məhkəməsində daha əvvəllər dəmir barmaqlıqları idi. Son illərdə isə onu şüşə qəfəsə əvəz elədilər. Bəxtiyar geniş şüşə qəfəsdə yaxınlaşırdı. İndi bir-birimizə qışqıraraq sözlər, fikirlər, məsləhətləşmələr edirdik. Hakim gələnə qədər və yaxud fasilə zamanı. Baxın, bunlar o qədər azğınlaşıblar, o qədər vəhşiləşiblər və yaxud insanlıqdan o qədər kənara belə deyək, çəkiliblər ki, adi o 1-2 dəqiqəlik bizim söhbətlərimizi də çox görüblər. Bəxtiyarı ta uzaq, belə deyək də, küncdə balaca bir kiçik qəfəsdə saxlamaqla təcrid edirlər və sonuncu dəfə də Bəxtiyarın çıxışlarını hakim dəfələrlə kəsibdir. Dövlət katibi Blinken və dövlət başçısı İlham Əliyevin telefon danışıqları barədə Bəxtiyarın bitki olubdur. Hakim buna imkan vermişdir ki, bəs bu siyasi proses deyil, hüquqi prosesdir falan, yəni absurddur. İş başın ayağı siyasi motivli halda hakim durub burada hüquqi bir tələb irəli sürür. Və hətta Bəxtiyar belə bir söz söyləyibdir ki, belə olan halda bu zalda əyləşən insanlar var, diplomatik korpusun nümayəndələri var. Onlar əzət verməyin, çıxsın, geçsin və mənim də ümumiyyətlə çıxışıma ehtiyac yoxdur. Özünüz burada nə qərar verirsiniz, nə hüquqi oyunlarla, rəqslərlə məşğulsunuzsa olun və edin. Və budur, hal-hazırda vəziyyət budur. Ayın 18-nə təyin olunubdur. Əlbəttə, növbəti məhkəmə proseslərini biz izləyəcəyik, Sevinç xanım. Təşəkkür edirəm, Rəfət bəy. Sağ olun. Müdafiə xəttindən Rəfət Səfərov da bizdən. Çox sağ olun, Rəfət bəy. Vallahi, elə bil döyüş zonasından xəbərlər işitirsəm. İndi isə keçək həqiqi döyüş zonasına, Ukraynaya, Ukrayna paytaxtından bizə İlxan bəy Nuriyev qoşulur. İlxan bəy, salamlayıram sizi və təşəkkür edəm yayıma qatıldığınız üçün. Salam, Sevinç xanım. İlxan, hər vaxtınız xeyir olsun. İlxan bəy, bu gün Britaniyanın The Telegraph qəzetində maraqlı bir yazı çıxıb. Bunu hətta Britaniya və Fransa Ukraynaya dəstək olmaq üçün birləşib və yeni Antanta adlandırıb bunu The Daily Telegraph, Telegraph qəzeti. Beləliklə, Britaniyanın xarici işlər naziri David Cameron və Fransanın xarici işlər naziri Steven Sejourne bir yerdə bəyanatdan çıxış ediblər və deyiblər ki, əgər Ukrayna uduzsa, biz hamımız uduzacağıq. Bizim indi Ukraynanı dəstəkləmə qabiliyyətimizin olmamasının bədəli Putin təcavüzünün dəf edilməsinin hədəlindən, bədəlindən ağır olacaq.
Mən belə baş və eyni zamanda sabah deməli Böyük Britaniyanın Xarici İşlər Naziri David Cameron həm də Vaşinqtona gəlir və Vaşinqtonda da o respublikaçılar, respublika kongresmenlər arasında çıxış edəcək və onları Ukraynaya dəstək olmağa çağıracaq. Beləliklə biz bunu demək ədalətlimi ki, faktiki olaraq ABŞ belə deyək iflic vəziyyətinə düşüb və liderlik Britaniya və Fransadadır. Xeyr, Sevinç xanım, biz belə hesab eləmirik. ABŞ bizim əsas müttəfiqimizdir və ABŞ Ukraynanın təhlükəsizlik qarantlarından biridir, əsas təhlükəsizlik qarantıdır. Məsələnin başqa tərəfidir ki, daxili siyasi tartışmalara görə Ukraynaya yardımlar ləngidiyi üçün, belə deyək, Rusiya məkanına Avropaya daha yaxın olan ölkələr təşəbbüs öz əllərini alırlar və bu normal bir istəkdir və bu təkcə Britaniya deyək təşəbbüsü deyil, yaxud başqa ölkələrin ərazimizdə, yəni materik, Avrasiya materikində bütün ölkələr bu mənada cəhətlər göstərirlər və bu günləri məlum oldu ki, iyun ayında 100 ölkənin iştirakı ilə sülh samiti, Ukraynanın təşəbbüs qaldırdığı sülh samiti baş tutacaq. Yeganə hələ ki, iştirak edib etməyəcəyini bildirməyən ölkə Çin Xalq Respublikasıdır. Digər bütün əsas ölkələr, o cümlədən də qlobal cənub ölkələrinin təşəbbüsü ilə, yəni onların da cəlb edilməsi. Təbii ki, 54 ölkəni birləşdirən Ramstein platforması var, NATO platforması var, Avropa Birliyi var, Amerika Birləşmiş Ştatlarının təbii ki, ən çox kömək edən ölkə kimi tamamilə bir, necə deyirlər, yeri başqadır, yaxşıdır. Həm də 100 ölkənin işte 100-dən artıq ölkənin iştirakı ilə iyun ayında deməli sülh samiti gözlənilir. Belə, yəni ölkələr, Avropa ölkələri təşəbbüsləri öz əllərinə alırlar və bu günlərdə Almaniya Federativ Respublikasının baş kansleri Olaf Scholz-un da bir Çin səfəri gözlənilir. Və bunlar hamısı demək olar ki, baş verən hadisələrin təəffüratlarıdır, xırda epizodlarıdır mən deyərdim. Yox, Amerikadan bizim gözləntimiz çoxdur və inşallah belə bilirik ki, müsbət nəticə olacaq. Bəli, bu arada Mike Johnson da ABŞ-da təzyiq güclənməkdədir və bu da başa düşüləndir, çünki məsələnin yubadılması, yəni hər gün Ukraynaya baha başa gəlir. Necədir bugün vəziyyət Ukraynada? Ukrayna müharibə gedir, yəni təşəbbüs, necə deyirlər, əldən ələ keçir, amma necə deyirlər, nəzarət olunur və nədən? Qayıdırım, üzr istəyirəm, öncəki sualın əsas açar yeri, necə deyirlər, deyilmədi. Məsələ burasındadır ki, Ukraynanın konstruktorlarının tapdığı, ya daha doğrusu yaratdığı silahların istehsal olunması Amerikadan gələn yardımdan birbaşa asılıdır. Bu həm Ukrayna ərazisində, həm Avropa ölkələri ərazisində belə deyək ki, silah istehsalıdır. O cümlədən Ukrayna veriləcək yardımın təxminən 60% Amerika Birləşmiş Ştatlarının 4 aparıcı hərbi sənaye kompleksi nəhəngində qalacaq və Ukraynanın o cümlədən cəmi əleyhinə deməli sistemləri olan Neftun sistemlərinin istehsalı. Məsələn Ukrayna konstruktor, mühəndis konstruktorlarının Ukrayna hərbi sənaye kompleksi mühəndislərinin yaratdıqları silahların istehsalı birbaşa Amerikanın verəcəyi pullardan asılıdır. Bu mənada bizim üçün Amerika belə deyək, vacib yerdədir. Müharibə, Sevinç xanım, belə xüsusi deyək ki, nəsə böyük dəyişikliklər var, yoxdur. Məsələn, baş verən nəzərə çarpan dəyişiklik bundan ibarətdir ki, təbii ki, Ukrayna tərəf hərbi kəşfiyyatın sözcüsü Andrey Yusov bildirdi ki, biz bildirmirik kimin işidir, amma Baltik dənizində bugünləri Rusiyanın Serpukhov gözətçi gəmisi hətta məhv edilib. Qara dəniz bölgəsində təbii ki, Ukrayna tərəf öz ticarətini davam etdirir, yəni dəniz zirnavı, taxıl dəhlizi öz işindədir. Rusiyanın Qaradənizdə demək olar ki, hərbi donanması gözə çarpmır, ya gizlədiblər, ya buxtalarda, təmir bokslarındadırlar. Bu mənada Ukrayna öz işini görməkdə davam edir. Təbii ki, daha yaxşı ola bilərdi vəziyyət, daha uğurlu ola bilərdi, amma yəni burada bir sir yoxdur. Ukraynanın sursat
problemi var. Yani bunu da ben büyük manada bir problem adlandırmazdım. Yani hala ki var ama limitlidir de böyle diye. İstediği kadar silahlı kuvvetlerimiz fırsatlardan istifade edebilir. Ve bunu tabii ki bilen, gören ve canlı kuvvetini itirmekten çekinmeyen Rusya tarafı tabii ki manevrler edir, taktiki manevrler etmek isteğindedir. Ama deysek ki yani hansısa büyük uğurlardan, hususi uğurlardan haber verir Rusya tarafının hareketleri öyle değil. İlham Bey, bu arada deməli Zaporojya'da Rusiyanın nəzarətində olan nüvə nə deyirik zavoduna, elektrik stansiyası. Nüvə stansiyasına bir hücum olub, drone partlayıb onun üstündə və Rusiyanın əlaqədar təşkilatları belə Rosatom bildirib ki, bunu edən güya Ukraynadır. Ukrayna silahlı qüvvələri qəsdən kamikadze dronu partladıblar obyektin üstündə. Doğrudur, Ukrayna bunun bu hücumun arxasında olduğunu təksib edir. Və biz Beynəlxalq Atom Enerjisi Agentliyindən də narahatlıq ifadə olunduğunu gördük ki, bu həqiqətən də təhlükəlidir, bütün bölgə üçün təhlükə yarada bilər və heç bir nüvə reaktoru döyüşün ortasında olmamalıdır. Sizcə nə baş verir? Bu informasiya döyüşüdürmü, yoxsa nə? İnformasiya döyüşüdür və Rusiya tərəfin təbii ki, şantajıdır. Təbii ki, inkar etmək olmaz ki, tutaq ki, hansısa bir dron göydə vurulub, məsələn, həm 104 hektar ərazisi var Zaporojye Atom Elektrik Stansiyasının, yəni əraziyə düşüb. Adətən dronun Zaporojye Elektrik Stansiyasını zərbə endirmək qabiliyyəti yaxud gücü yoxdur. Çünki dronluq deyil o elektrik stansiyasının blokları. Bildirim ki, 6 bloku var Zaporojye Atom Elektrik Stansiyasının, hər birinin 1 megavat gücündədir və uzaq olsun, əgər Zaporojye Atom Elektrik Stansiyasında hər hansı bir qəza baş verərsə, bu 2 milyon kvadrat kilometr ərazinin radionuklidinə tuş gəlməsi olar. Yəni, təsəvvür etmək olar ki, o cümlədən, yenə deyirəm, uzaq olsun, Türkiyənin üzərində, hətta Şimali Afrikanın bəzi ölkələri, Tunis, Misir, yəni Şimali Afrika ölkələrini də əhatə edə bilər. Bu mənada təbii ki, Ukrayna özünün yaratdığı, özünün qurduğu və onun enerji sisteminin böyük bir hissəsini, təxminən 4-də 1-ini verən, o cümlədən bizim eksport elektrik, yəni Ukrayna biləsiz ki, elektrik eksportorudur. O cümlədən biz Çexiya, Slovakiya, Sloveniya bu ölkələrə elektrik enerjisi satırıq. Ukrayna təbii ki, öz elektrik stansiyası vurmaz. Bu da ondan xəbər verir ki, Rusiya tərəf təbii ki, həm informasiya müharibəsidir, həm şantajdır. Yəni ki, bura mənimdir və istənilən halda şantajın bir formasıdır da. Yəni vəziyyət bu belə deyək, qərbi yenə də danışıqlar stoluna əyləşdirmək istəyidir ki, bax vəziyyət belə gərgindir. Yəni uzaq olsun da oradan da 6 megavatlıq, yəni çox böyük bir biləsiniz, dünyada 9-cu da Avropanın ən böyük elektrik atom elektrik stansiyasıdır. Zaporojye Atom Elektrik Stansiyası dediyim kimi təkrar edirəm 6 megavatda gücündədir. Çox böyük bir nəhəng bir obyektdir. Sırf şantaj faktörüdür. Buyurun. Təşəkkür edirəm. Elxan bəy, eyni zamanda biz Brüssel görüşündən sonra da maraqlı bəyanatlar eşitməkdəyik. Əlbəttə ki, buna ən çox etiraz edən Rusiya olmuşdu. Mən sadəcə olaraq Rusiya politoloqlarının nə dediyini göstərmək istəyirəm. Məsələn, Vladimir Lipekin. Düzmü dedim? Deyiz politologdur, deyir ki, bəs biz özümüzü aldatmamalıyıq və əgər Ermənistan artıq çıxır bütün bu Rusiyanın təşkilatlarından, ona görə onların yeri Azərbaycanla əvəz olunmalıdır. Gəlin bir yerdə eşidək. То есть не поднимает восстание, не может переизбрать действующую власть. Зачем Россия должна агитировать и убеждать армян? Это абсолютно бессмысленно. Я уже сказал, чем Россия должна заниматься. То есть принципиальная политика заключается в том, что если мы дружим, и Армения выполняет обязательства договора о стратегическом взаимодействии
Это одна картина. Если Армения не хочет выполнять обязательства в соответствии с этим договором, который она когда-то подписала, и разрывает его, тогда у России должна быть совершенно другая принципиальная политика. И, следовательно, Россия должна четко сказать, что раз Армения идет на Запад, хорошо, значит, выходите из Евразийского экономического союза, и дальше, соответственно, возможно ориентироваться на Азербайджан, который давно хочет вступить в Евразийский экономический союз. Вот это тогда будет принципиальная политика. Valla, mən bilmirdim ki, Azərbaycan çoxdandır arzulayır daxil olsun Rusiyanın gömrük təşkilatına. Amma kurs sizcə buna mı doğru gedir? Yəni, Ermənistan çıxdıqca onlar elə Azərbaycan mı onun yerini tutacaq? Təbii ki, Rusiyanın istəyi budur. Təbii ki, istəyi budur. Həm də Qafqazların ən böyük ölkəsi, həm də iqtisadi mənada ölkəsi. Həm də mən belə bilirəm, deyəsəm, Azərbaycan neftarma zavodları Rusiyanın zəhərli neftini də imal edir. Hər halda Sovet vaxtı belə bir şey var idi. İstək birdir, amma Azərbaycan xalqı buna razı olacaqmı? Azərbaycan siyasi hakimiyyəti, necə deyirlər, qapalı səhmdar cəmiyyətin Rusa verərmi? Yəni, bu məsələlər var. Çünki Azərbaycanın siyasi hakimiyyəti bu günləri Azərbaycana müəyyən mənədə səhmdar cəmiyyəti, özünün səhmdar cəmiyyəti hesab edir. Həm Nəzarət Şurası özündədir, hər şey, bütün mənalarda Azərbaycan özəlləşdirilmiş bir siyasi hakimiyyətin özəlləşdirdiyi bir dövlətdir. Bu mənada yəni ictimaiyyətin, xalqın, belə deyək, siyasi elitanın hadisələrə təsir etmək gücü yoxdur. Amma bu demək deyil ki, Rusiya istədiyini edə biləcək Azərbaycanda. Təbii ki, son söz Azərbaycan xalqınındır və mən əminəm ki, bu söz deyiləcək. Çünki insanlar hələ də gözləyirlər və təbii ki, məlumat qıtlığı var. Təbii ki, media, yerli media hər şey olduğu kimi çatdırmır və yerli media sevinməkdən ki, Avropa bölgəmizə gəlir, fərqi nədir, Ermənistan üzərindən gəlir, Gürcüstan üzərindən gəlir, la belə İran üzərindən gəlir, fərqi yoxdur. Yəni, Avropa dəyərləri, dəyərlər sistemi, insan hüquqları, yaxşı rifah, yəni yaxşı həyat tərzi. Əgər bölgəmizə gəlirsə, bunu yəni ictimaiyyətə, xalqa düz təqdim etmək lazımdır. Güya ki, məsələn, siz də baxmışsınız məndə, başdan ayağa izləmişəm məndə. Məsələn, Brüsseldə ümumiyyətcə Ermənistanın silahlandırılması ilə bağlı, hərbi məsələlərlə bağlı bir kəlmədə söz deyilmədi. Heç bir söz deyilmədi. Müqavimət gücü artırılmalıdır. Kimə qarşı müqavimət göstərir Ermənistan? Rusiyaya qarşı müqavimət göstərir. Əlbəttə artırılmalıdır. Necə artırılmalıdır? Belə artırılmalıdır ki, ermənilərə pulu verilməlidir. Toxtamalıdırlar, Rusiyadan asılılıqları azalmalıdır. Çünki Zaxarovanın keçən həftənin 3-cü günü verdiyi bəyanatda o pul ödənişləri ilə bağlı, o MIR ödəniş kartları sistemində bir dəfə elə bir şey çox belə qırmızı xətlə bildirdi ki, Ermənistana hər ay 1 milyon insan Rusiyada pul göndərir. Yəni ay-bay pul göndərirlər. Bu deməkdir ki, yəni biz sizi nəzarətdə saxlayırıq və bunun əlacı nədir? Bunun əlacı odur ki, Ermənistanda belə deyək, kasıbların, acıların, yaxud bu Qarabağdan köçüb gedənlərin rifahı yaxşılaşdırılsın ki, Ermənistan siyasi hakimiyyəti də doğrudan da Avropa ilə iş birliyi qura bilsin. Təbii ki, yaşayarıq görərik, mən biləm Azərbaycan, mən bilən, belə başa düşürəm ki, Azərbaycan siyasi hakimiyyəti Azərbaycanı Rusiya vermək və bunun nə qədər təhlükəli olduğu, yadızdadır siniflərin birində demişdi, Azərbaycandakı maliyyə qrupları çox yaxşı başa düşməlidirlər ki, Rusiyadakı maliyyə qrupları onları udallar, timsah kimi udallar. Azərbaycanın siyasi, iqtisadi, maliyyə həyatına Rusiya daxil olarsa, Azərbaycanda hər kəs unutsun ki, onun hansısa bir biznesi var, hansısa bir həyat tərzi var, yaxşı həyat yaşayışı var. Hər şey Rusiya, üzr istəyirəm ifadəmə, Rusiya fason ola bilər. Yəni, Rusiya sayağı daha doğrusu. Rusiya sayağı ola bilər. Bu mənada həm ictimaiyyət, həm də siyasi elita, həm də maliyyə qrupları, həm də Milli Məclis sözü də öz maraqları baxımından, necə deyirlər, belə bir özünü qorumaq heç olmasa hesabına, yəni bu addım atmamalıdırlar.
Və amma Rusiyada başqa səslər də artıq eşidilməyə başlayır. Məsələn, politoloq Mikhail Aleksandrov Rus Arminfo deyir ki, bu vəziyyəti biz özümüz yaratdıq, yəni bizim öz müttəfiqimiz idi və biz bugünədək deməmişik ki, biz Ermənistanın ərazi bütövlüyünü tanıyırıq. Yəni deyir, Amerika deyir biz tanıyırıq, Avropa deyir biz tanıyırıq, digər İran hətta deyir ki, mən Ermənistanın ərazi bütövlüyünü tanıyıram, amma onun müttəfiqi olan kollektiv təhlükəsizlik müqavisə təşkilatında üz ölkə olaraq biz deməmişik ki, biz Ermənistan ərazi bütövlüyünü tanıyırıq. Yəni bu həm də Zəngəzura aiddir. Mən istəyirəm ki, əvvəlcə burada bir Mikhail Aleksandrovu da eşidək. O bunu nəylə əsaslandırır? Сейчас активно лоббируют идею об установлении экономической блокады Армении, чтобы наказать ее за развитие сотрудничества с Западом. При этом российская власть как будто не понимает, что поворот Армении на Запад был результатом ее собственных ошибок, в частности, отказом признавать территориальную целостность Армении, своего союзника. Это вообще абсурдно в мировой практике, что ты находишься в военном союзе с государством, но не признаешь его территориальную целостность и не намерен выполнять обязательства по защите этой страны. Вот, естественно, Армения недовольна, и она развивает отношения сейчас с Западом, ищет. Yəni faktiki olaraq heç Azərbaycan da ərazi bütövlüyünü tanımır. Biz nə zaman eşitmişik ki, Rusiya özü öz xoşu ilə desin ki, Qarabağ Azərbaycandır. Onlar əksinə deyirlər ki, bax Paşinyan sizə bunu qəbul etdirdi ki, Qarabağ Azərbaycandır. Yəni bu tipik Rusiyadır, elə deyilmi? Təbii, təbii, amma bilirsiniz, politoloji boşboğazlıq var təbii ki, bu ifadədə. Ərazi bütövlüyü tanımayan ölkədə diplomatik missiyalar qurulmur axı. Əgər sən diplomatik missiya yaratmışsansa, təbii ki, Qarabağla bağlı, tutaq ki, Azərbaycanla bağlı da oradan Rusiyanın həmişə problemi olub. Hələ də görürsünüz, heç bütöv Azərbaycan anlayışı, yəni vaxtaşırı siz də hamımız izləyirik, yəni dəyərli tamaşaçılar da izləyirlər. Ki, Qarabağla bağlı hələ rusların müəyyən planları var, o cümlədən çox pis misal olan Balkanlar misalından yəqin ki, yararlanmaq istəyəcəklər. Haçansa, belə deyək, demokrat Paşinyanı devirib, onun əvəzinə özlərinə uyğun, öz kafalarında Kreml baş, yəni Rus baş bir hansısa bir hakimiyyəti qurub, Balkanlarda olduğu kimi, tutaq ki, 3 ildən, 5 ildən, 8 ildən, 10 ildən sonra ermənilərin geora qaytarılması və vacib deyil ki, hökmən tutaq ki, Dağlıq Qarabağda yaşayan ermənilərin, haçansa yaşayan ermənilərin. Bütövlükdə yəni məsələ bitmiş məsələ hesab görsənir, amma sülh müqaviləsi imzalanmadıqca Azərbaycan da buna bir rəvac verir. Yəni məsələ açıq qaldıqca təbii ki, hər kəs üzr istəyirəm ifadəmə görə sizdən və tamaşaçılardan, hər bir rus politoloq, özünə politoloq deyən hər bir kəs, hər bir Kreml əməkdaşı burnunu Qarabağa, Azərbaycana soxmaq istəyir. O cümlədən Ermənistan aydındır. Ermənistanla məsələ, Ermənistan bir mənalı müəyyənləşmişdir. Bu gündə, belə deyək, Ermənistana gələn Avropa Şurasının baş katibi Maria Buric Aloyanla görüşəndə bildirdi ki, biz tam garantiyalar almışıq Ermənistandan. Ermənistan artıq bir mənalı olaraq Rusiyanın zəncindən qutarır. Yəni, caynağından çıxır. Yəni, bu, Avropalılara gün kimi aydındır. Amma Azərbaycanla bağlı təbii ki, müəmmalar var və müəmmaların qarşısını almağın yeganə yolu müharibə ritorikasından imtinadır. Rusiya ritorikasından, Rusiya danışıqlarından, Rusiya pərəst düşüncədən imtinadır. Və yaxşı ki, bu yeni bu orta dəhliz məsələləri, elə bilən bu məsələlər açılışına gedir, hökmən açılışına gedir və vacib deyil ki, Zəngəzur dəhlizi elə Araz çayı boyu olsun. Zəngəzur dəhlizi deyəndə Zəngəzur böyük bir ərazidir, götürəndə Ermənistanın yarısı Zəngəzurdur. Zəngəzur deyəndə məsələn, o cümlədən məsələn, Laçından gələn yolun birləşməsi ilə tutaq ki, Füzulidən, Lapqubatlının üzərindən Qafan Gorus düz Batabat biçənə, yəni Şahbuz rayonundan düşüb, Şərurdan keçməklə Türkiyədə getmək olar. Yəni, burada variantlar çoxdur. Mən hər halda bu ifadəni deyirəm ki, bugün Ukrayna radiosu üçün səsləndirdiyim marşrutu deyirəm. Vacib deyil ki, İranın nəzarətində olan, İranı nə bilim, qıcıqlandıran, araz boyu, dövlət sərhəddi boyu rusların gəlib durduğu hər hansı bir dəhlizdən söhbət keçsin. Dəhliz anlayışı o yolların özü 90% hazırdır. Həmin yollardan istifadə eləməklə, həm də Naxçıvanı birləşdirməklə,
dediyim kimi Zəngəzurun özünü əhatə eləməklə, məsələn, Köhnə Gorus, Gorus, Siyan, oradan Naxçıvan, Batabatın üzərindən Sədərəkdən birbaşa Türkiyə çıxmaq və təbii ki, Avropaya getmək. Bu marşrutlar var və hoqqabazlıq eləmək ki, həm o cümlədən Azərbaycan siyasi hakimiyyətinin hoqqabazlığı ki, yox elə Araz boyu Zəngəzur dəhlizi olmalıdır. Niyə Araz boyu olmalıdır? Oralar daşlıq, qayalıq, ensiz yerlərdir. O qədər imkanlar var ki, fərqli-fərqli imkanlar var. Əgər Ermənistan, ümumiyyətlə demokratiya nəyə gərəkdir? Avropalılıq nəyə gərəkdir? Avropalılıq tarix göstərdi ki, deməli, demokratiya müharibə əleyhinədir. Demokratiyalarda, demokratik dövlətlərdə müharibə istəyi olmur və Avropanın qanlı tarixi Avropa Birliyində birləşəndən sonra, insan hüquqlarına hörmət edəndən sonra müəyyən rifah yaxşılığı, müəyyən ümumi logistik proqramları həyata keçirəndə, əraziləri, sərhədləri açandan sonra öz-özünə avtomatik həll olur. Və bu mənada Azərbaycan nigaran olmamalıdır. Ermənistan Azərbaycanın həm ərazi, həm əhali baxımından, həm iqtisadi baxımından, Ermənistan Azərbaycanın bir yaxşı bir vilayəti, bir muğanı, bir şirvanı boyda bir yerdir. Bu mənada Azərbaycan narahat olmamalıdır. Azərbaycan Ermənistanın Avropa Birliyinə girməsini Azərbaycan ictimaiyyəti müəyyən mənada alqışlamalıdır. Və bu mənada dediyim kimi vacib deyil ki, elə Zəngəzur sözündən yapışıb, yəni köhnə elə o dəmir yolundan ki, Araz boyu dəmir yolundan ensiz bir cığırdan danışmağa ehtiyac yoxdur. Əməlli başlı, yəni doğrudan da bir ticarət marşrutu açılmalıdır. Orta dəhliz deyəndə, yəni o demək deyil ki, elə çayın qırağı ilə getməlisən hər yerdə. Mən belə bugünlər danışırdım ki, 2026 Ermənistanda yeni parlament seçkisi gəlir. Yəni, Paşinyanı devirmək üçün biz Ermənistan tərəfindən yeni təxribat, diversiya senarilərinin işə düşməsini görə bilərik. Amma bugünlər mən Rusiya mətbuatında belə bir təxminə rast gəldim ki, Paşinyan ümumiyyətlə Rus əskərlərini ölkədən çıxarıb sonra seçkiyə gedəcək və bunun üçün də Ermənistanda fövqəladə erkən seçki keçirmək planlaşdırır. Həqiqətən də biz belə məlumatlar almışdıq ki, Paşinyan özü də demişdi ki, bəli, Ermənistanda bu cür erkən seçki keçirilə bilər. Yəni, faktiki olaraq Paşinyan da fərqindədir ki, Rus əskəri torpağında olduqca onun hakimiyyətdə qalmaq yaxud belə deyək, seçilmək imkanı təhlükə altına atılmış olur. Bilirsiniz, Nəriç xanım, o Brüsseldə keçirilən görüş əslində bilirsiniz, o ilk görüşdür də. Yəni, oradakı çay deyilən rəqəmlər də ilk rəqəmlərdir. Ermənistan axı nədir ki, Ermənistan 2 milyon, yarım, 3 milyon əhalisi olan hamısı bir yerdə. İndişi gedənlərlə bir yerdə, laq tutaq ki, sabah Rusiyadan qovulsalar, bu da ola bilər yeri gəlmişsən və yeri gəlmişsən biləsiniz, Vardanyanın Rusiya vətəndaşlığından da imtina eləyib və bütün hesabların filan çıxardı və mərhalda mətbuatda belə məlumatlar gedir. 10 Rus oliqarxı Rusiya vətəndaşlığından imtina edib. Yəni, rəsmi milyarderlər, multimilyarderlər. Yəni, bu da bir biclik ola bilər. Nobel sülh mükafatına özünü verir və məlum olsa ki, bu Rusiya vətəndaşıdır, bu faş olacaq ki, bu oyunun içərisindədir. Yəni, BBC müsahibəsi ona böyük bir zərbə vurdu. Mən bunu bir oyunda hesab edirəm. Bilirsiniz, onu deyirəm. Yəni, 3 milyon əhalisi olan Ermənistana 300 milyon, məsələn, bir dəfəli yazdı bilirsiniz, belə bir xırda bir pay kimi yəni, verildi Ermənistana, deyildi herhalde. Bu, hər bir erməni üçün uşaqlı böyüklüyü, ümumiyyətcə, hər bir Ermənistan vətəndaşına tutaq ki, 1000 dollardan yuxarı hamısına bir köməkdir də, ən azı mən deyirəm. Yəni, bu mənada, əgər ermənilərin rifahı yaxşı olarsa və müharibə ritorikası doğrudan dayandırılarsa və ruslar, biləsiniz, o Leninakan tərəfdə, cümrə tərəfdə doğrudan özbaşınalıqlar çox edirlər, sərhəd boyu da çox özbaşınalıqlar edirlər, yəni, Ermənilər bizim düşmənimizdir, bizim əzizlərimizi öldürüblər, yəni bu biz onu unudan deyilik, unutmuruq da, içərimizdə bağışlar da bilmirik. Amma bir necə deyilər, bir haqq, ədalət deyilən bir anlayış var. Əgər bunlar doğrudan da Avropa yolun seçirlərsə, bu onların seçimidir. Cavabdehli və məsuliyyətli onlarında, onların siyasi hakimiyyətində. Bu mənada, bilirsiniz, demokratik Ermənistan Azərbaycan üçün təhlükə mənbəyi deyil, əksinə təhlükəsizlik mənbəyidir. Təhlükəsiz bir region anlayışıdır. Çünki demokratik cəmiyyətlərdə təbii ki, debatlar baş verir və heç kəs tək başına Putin anormal kimi götürüb birbaşa bir qərar verə bilmir ki, mən bu müharibəni eləyirəm. Ya bütün ölkələrdə də yəni, faşizmi götürək, məsələn, Alma faşist Almaniyasında 32-ci il.
sonu 33-cü ilin yanvarı gəldi. Fevral ayının 28-ci Reichstagı yandırdı, adını qoydu kommunistlər yandırıb. Bütün Weimar Respublikasından imtina elədi, imperiya elədi, nə bilim, belə də hamısı var. Belə bunlar xəstədirlər. Bu mənada demək istəyirəm ki, demokratik Ermənistanda hakimiyyətləri dəyişə biləcək, tez-tez dəyişəcək Ermənistan Azərbaycan üçün təhlükə deyil. Ola da bilməz. Çünki müharibələr adətən götürək də tarixi bir nəfər, yaxud onun iradəsi tələb edib, həmişə belə olub. Həm dünya müharibələri belə olub, həm Avropa tarixindəki müharibələr, hansısa, nə bilim, krallar, nə bilim, patişahlar, şahlar, patişahlar. Amma demokratik cəmiyyətlər hücum üçün deyil. Demokratik cəmiyyətlər hələ heç bir ölkə hücum etməyiblər. Yəni, belə bir şey yoxdur. Bu mənada Ermənistanın Avropa Birliyinə girməsi bizim üçün çox yaxşı bir göstəricidir. O cümlədən Gürcüstanı tutaq ki, bunu istəməsi. Və baxırıq ki, hamımız da görürük ki, Ermənistan bu mənada hətta Gürcüstanı önləyir. Çünki Gürcüstanın, belə deyək, bilirsiniz, Gürcüstan parlament ölkəsidir və parlamentindəki Rusiya pərəslərin çoxluğu və hökumətin Rus pərəst olması Gürcüstanın müəyyən mənada, hətta namizət statusu alsa da, Ermənistanın müəyyən mənada kölgəsində qoyur. İndi baş verən hadisələr Ermənistan ətrafında. Yəni, bugünləri dediyim kimi o xanımın özünün, yəni Brüssel görüşündən sonra Ermənistan bununla bağlı hər gün, hər həftə hansısa görüşlər keçirəcək və bu deyilən o 270 milyon filan o müəyyən mənada qəpik quruş deyək də, məsələn, bu xırda pullar. Hələ bunlar necə deyirlər? Qızın xırda cehizləridir bu mənada. Ermənistana təbii ki, Rusiyadan qopduqca onun həm belə deyək ki, hərbi sisteminin bərkidilməsi, amma müdafiə xarakterli. Yəni, bu vacib məsələdir. Ermənistanın nə riski, nə gücü, nə qeyrəti, nə qabiliyyəti yoxdur ki, Azərbaycana hücum etsin. Amma Rusiya bunu hər gün edir və mən də bayaqlar ilə sizin efri gözləyəndə, dobri dostlarımız danışarkən, baxırdım Azərbaycandakı xəbər başlıqlarına, atəşlər kəsmir, nə bilim, belə ayrı-ayrı belə yöndəmsiz saytlar yazırlar. Gün ərzində Ermənistan tərəfindən atəşlər eşidildi. Gün ərzində belə oldu. Elə bir ki, Rusiyanın narrativləri ilə, Rusiyadan verilmiş hansısa bir temnik deyirlər, göstərişlərlə, yəni bilərəkdən güya ki, Ermənistan Azərbaycana hücum edir. Ermənistan, dediyim kimi, o bacarıqda, gücdə və qabiliyyətdə deyil ki, bu günləri heç sabah da ola bilməz. Çünki Ermənistanın arxa tərəfi də Türkiyədir. O bir əsas böyük sərhəddə Türkiyə dövlətdir və bu günləri Allaha şükür ki, Türkiyədə Avropa Birliyi o cümlədən qərblə, tutaq ki, la belə birbaşa deyək, Amerika Birləşmiş Ştatları ilə birbaşa yaxınlaşmaq istəyindədir və bunu bələdiyyə seçkilərində Türkiyə vətəndaşı, Türkiyə siyasi hakimiyyətini, bunu həmişə istəməyən, hər zaman istəməyən Türkiyə siyasi hakimiyyətinə belə bir sifariş verdi. Biz Qərb ölkəsiyik, biz Avropalıyıq və biz Avropa sayaq yaşamaq istəyirik. Bələdiyyə seçkilərini udmaq bunun göstəricisidir. Yəni, xalq hakimiyyəti. Konstitusiyanın birinci maddəsi ki, hakimiyyət xalqa məxsusdur, bu elə bələdiyyələrin seçilməsi deməkdir. Yəni, prezidentlər dəyişə də bilir, amma bələdiyyələr, özü Rusiya bilmirəm, indi dostlarımız tanışdılar yoxsa yox, Türkiyədə büdcələrin formalaşması ilə bağlı, bələdiyyələrin büdcələri ümumi böyük büdcədən çoxdur. Və Gürcüstandan danışmışkən, doğrudan Gürcüstanda bugün maraqlı hadisələr baş verməkdədir. Biz xatırlırıq, keçən ilin martında Rusiya qanunu kimi tanınan bir qanun layihəsi var idi. Demək olar ki, Rusiyanın inastranlı agent qanunudur, yəni QHT-ləri vəziyyətini çətinləşdirən, xaricdən dotasiya almasını, iyanə almasını yol verməyən, yəni orada səhv etməmişsə 40 neçə faizdən söhbət gedirdi və Gürcü xalqı küçələrə, meydanlara çıxdı və Rusiya qanunu, Gürcüstəndə bu qanunu doğrudan da Rusiya qanunu adlandırır, çünki eynən Rusiyanın həm öz ölkəsində, həm də digər ölkələri tətbiq etməyə çalışdığı qanundur bu və bugünlər, məsəl üçün, Qırğızistanda onun qəbul olunmasına qəbul nail olundu və Gürcüstanın hakim partiyası bu keçən il deməli gündəmdən çıxarılmış qanunu yenidən qaytarıb, onu yenidən qəbul etmək istəyir. Bu isə o deməkdir ki, Gürcüstanda yenidən biz minlərlə vətəndaşın, QHT-lərin böyük aksiyasını, etirazını görəcəyik. Bəli. Yəni, faktiki olaraq Rusiya fərqindədir ki, o necə beyinləri zəbt edir. İşğal məhz vətəndaş cəmiyyətini öldürmək yolu ilə baş verir. Əgər sənin mətbuatın yoxdursa, partiyan yoxdursa, QHT-lərin yoxdursa, əlbəttə ki, adamlar
ülkede ne baş verdiğini farkında değiller. Biraz önce ben öz dostum, yani Suhum Üniversitesi'nin prorektörü Yılgıcı Kaftaracı ile danıştım profesörle. Yani bugün de onlar artık protest ettiler, düzde küçük gruplarla, ama sabahtan birisi günden Gürcistan'da büyük protest aksiyalar olacak. Tabii ki Gürcüler bunu doğrudan da parlamentte yeri gelmişen muhalefet deputatları bunu Rus kanunu diyenler de var, Rusya kanunu diyenler de var. Hatta parlamentin sedri onlara bir cüye cezalandırmak istedi ki siz niye böyle değilsiniz, bunun Rusya hiçbir aidiyeti yoktu. Yani cüye neyse de aydındı mesela. Rusya 37. yılı bərpa etmək istiyordu. Yani Rusya'nın gününe salmak kanunu. Değişmek istiyor. Ama bilirsiniz Sayın Hanım, siz de ben de dostlarımız da, efriye bakanlar dostlarımız da yaxşı bilirlər ki, internet dövründe böyle şeyler etmək yani gülünçtür. De Rusya'da eləyib de bunların olsa ne efekti var ki? Rusya'da protest elektorat gün ve gün artmaqda devam edir ve sağlı olsun yaşayarak görürük. Yayın sonlarına, payıza, Ukrayna silah alsın, müəyyən hərb meydanında müəyyən dəyişiklər olsun. Özdə, yani bunu heç çəkinmədən demək olar ki, Rusiyanın bütün sistemi pozulub da, yani dövlət idarəçilik sistemi pozulub, güc strukturlarının sistemi pozulub, o texnogen qəzalar fonunda, təbii ki, bunlar Rusiyada baş verəcəklər, çünki imperiyalar belə dağılır da, yani başqa bunun forması yoxdur, çünki bir insanın isteğiyle özünü imperator elan etmiş bir insanın isteğiyle bütün cemiyet yani səhv bir işine məşğuldur ve öz funksiyalarını yerine getirebilmeyenler demeli tabii ki cemiyeti daha doğrusu devletin ərazisin texnogen qəzalara ürcah eləyirlər. Biləsiniz ki bir günler yeri gelmişsən demeli Krokus City'nin kollektivini, o cümleden de belə alınır ki, çoxu da Azərbaycanlılar imiş. Onların hamısının cinayet işi kaldırılıb, nə bilim, yangın söndürmə idarəsi, növbəti, necə deyilir, Strela için aktarırlar, təbii ki, ama Rusiyanın öz işidir və biləsiniz ki, Rusiya Krokus City'den sonra 16 min, Şaygunun dediği rəqəm deyirəm mən, gökönüllülər gəliblər, 16 min, ki biz gedib Ukraynada terrorçuları tapmalıyıq, tutmalıyıq. Yəni belə bir cəmək məsələlərdir və müəyyən mənada, mən demirəm bu olacaq hökmən, amma müəyyən bir hesablama olar ki, Rusiya belə tipli terror aktların ola bilsin təkrar etsin. Çünki cəmiyyətin iradəsini birbaşa belə deyək də mütəşəkkilləşdirmək istəyirlər Ukrayna ətrafında və deyilən qədər deyil. Biz informasiya müharibəsi mən boynuma alıram ki, çatdırıb uda bilmirik. Yəni görəcəyimiz işlər daha çoxdur, daha vacib işlər var. Bu mənada və biz üzr istəyirəm ifadəmə gəlir və Rusiyanın dediklərini biz qulaq ardına vururuq. Yəni bizə fərq etmir onlar nə deyirlər. Çünki hər kəs öz işini görməlidir bu mənada. Amma təbii ki, o cümlədən əziz tamaşaçılarımız, yəqin ki, məsələn, nicarançılıqlar var, çaynayan ruslar gəldi, qaçın, ay belə, elə şeylər yoxdur. Heç nə cəmiyyətdə yoxdur, ya doğrudan da döyüş bölgəsində də yoxdur. Amma bu demək deyil ki, Ukrayna qalib gəlir. Ukrayna hələ qalib gəlmir, Ukrayna müqavimət göstərir, Ukrayna büyünləri xahiş eləyərdim, dostlarımız oxusunlar, deməli, bir neçə analitik mərkəz, hərbi mərkəzlərin o cümlədən adların saya bilməyəcəm, bir neçə analitik mərkəzi Rusiyanın silah ehtiyatları və texnik ehtiyatları ilə bağlı hesabat dərc olunub. Rusiya silah, sursat və texnik ehtiyatlarının, onlar yazıblar 40%-ə qədəri qalıb, ama biz deyirik, məsələn, qalsa 30% qalıb. O da nəyin hesabınadır? Məsələn, Şimali Qaraya 3 milyon ədəd tutaq ki, mərmi verib, onda əmin edirəm sizi. Beşindən ikisi daş kimi yerə düşür, yəni hiç partlamır. Çünki 50-ci, 60-cı illərin mərmiləridir. Ama fakt budur ki, insan ölümündən qorxmurlar, insanlara hesabatlıqdan qorxmurlar, cəmiyyətə hesabat verməkdən çəkinmir Putin rejimi və bu mənada insanları üzr istəyirəm min dəfə mal sürüsü kimi, qoyun sürüsü kimi, yəni məcburi irəli göndərirlər. Və baş verirlər bundan ibarətdir. Salam Polkovnik İlxan Bəy Nuriyev, minnətdaram sizə. Sağ olun. İzləyicilərimizin xahiş, təxminən 3000 canlı izləyir. 3000 bəyənmə və sabaha təkrarlanmaq.